minimum əmək haqqı 3,1 dəfə, orta aylıq əmək haqqı 2 dəfə, minimum pensiya 3 dəfə, orta aylıq pensiya 2,6 dəfə, müavinət və təqaüdlərə ayrılan illik büdcə vəsaiti isə 5 dəfədən çox artırılmışdır. Bundan əlavə, Prezident İlham Əliyevin rəhbərliyi ilə formalaşan sosial siyasət nəticəsində 2019-cu ildə 16,9 milyard manata çatdırılır. Hazırda bu xərclər ümumi büdcənin 41%-ni təşkil edir. Hörmətli iclas iştirakçıları, Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı cənab İlham Əliyev sayəsində ölkəmiz beynəlxalq səviyyədə tanınmış ərazisinin 20%-ni geri qaytarmış, ərazi bütövlüyünü və tarixi ədaləti bərpa etmiş ölkədir. Azərbaycan beynəlxalq hüququn norma və prinsiplərini tək başına həyata keçirməklə öz ərazilərini Ermənistanın 30 illik işğalından azad etdi.